Hər bir xəstəliklə mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qayırsına vaxtında qalın. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün, saat 10:50-də invaziv kardioloq Rəsim Məhəramovun təqdimatında İctimai Kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Sağlamlıq mərkəzinin, qaraciyər xəstəlikləri mərkəzinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru, hepatoloq həkim Gülnarə Ağayeva qaraciyərdə yaranan müxtəlif səbəblə xəstəliklər haqqında danışacaq. Sağlam qaraciyərə sahib olmaq üçün nələri bilmək vacibdir? Bütün bunlar haqqında Gülnarə xanımla maraqlı söhbhətləri qaçırmayın. İnvasiv kardioloq Rəsi Məhərmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün İctimai kanalda. Bura gəlməzdən öncə məndən bir çox dəyərlü, çox əziz bir dostum soruşdu ki, bu gün verilmişizin qolağı kim olacaq? Mən dedim ki, Azərbaycanda qaraciyər xəstəlikləri ilə mübarizədə yenilikləri gətirən mütəxəssis olacaq. Ki özünüz də izleyin və kimliyini görəcəksiniz. Əlbəttə qaraciyər orqanizmi laboratoriyasıdır, ən böyük vəzifəsidir. Qaraciyər səssiz orqandır və əfəsus ki, məlumatımız olmadan Karaciyərimizdəki o var olan, yaranan həyatımız boyu müəyyən problemlər özünü səssiz şəkildə ilkin başlanğıcda göstərir, amma bir sonra həyatımızı iflicədə bilər və ya həyatımızı əlimizdən ala bilər. Bu xəstəliklər hansı xəstəliklərdir? Karaciyər xəstəlikləri haqqında bu sözü əsl mənasında bunu haqq edən bir mütəxəssis studiyamızda əyləşibdir. Mən böyük məmnuniyyətlə təkrar onu təqdim edəcək. Niyə təkrar dedim? Çünki dəfələrlə studiyamızın qonağı olub. Beləliklə Bakı Sağlamlıq Mərkəzinin Qaraciyər Xəstəlikləri Şöbəsinin rəhbəri, hepatoloq, tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Ağayev va hal-hazırda studiyadadır. Görürsünüz kameralarınızda. Hoş gəlmisiniz. Hoş gününüz olsun. Təşəkkür edirəm yenə də bizim görüşümüzü təşkil etdiniz. Və e, mən əlbəttə ki e, çox istərdim ki, Qara Ciyərin problemləri barəsində ətraflı danışım və mənim hər bir bura gəlişim e, məqsədi odur ki, bizim əhalimizi düzgün istiqamətləndirmək, maarifləndirmək, e, Qara Ciyərə daha hörmətlə, daha diqqətlə yanaşmaqdır. Məsələ ondadır ki, mən özüm bir təşəbbüs irəli sürdüm və xahiş elədim ki, dekabrın əvvəllərində bizim Bakı sağlamlıq mərkəzində check-up Qara ciyər çəkapi təşkil olunsun və orada endirimlər olunacaq, bütün qara ciyər spektrını yoxlayacaqlar, viruslu hipotezləri, pi mübadiləsini, zəhərlənmə dərəcəsini və öt durğunluğu dərəcəsini, qara ciyərin hüceyrələrinin dağılma testlərini vəsair-vəsair. Buların hamısı həmin o çəkapa daxildir. Bundan əlavə qara ciyərin ultrasəs müayinəsi də daxildir və artıq bu ilkin baxışdı və yəni ilkin məlumatdır. Hansı ki, ə, müəyyən dərəcədə qaraciyərin problemlərini açır, ə, bizə məlumat verir və bəzən xəstələr ə, bizə müraciət edəndə 2-3 göstəricini mənə təqdim edirlər və müalicə xahiş eləyirlər. O zaman mən onlara başa salıram ki, təkcə 1 və ya 2 göstəricilə mən səbəbini tapa bilmirəm və hər bir səbəbin öz istiqamətlə müalicəsi var. Ona görə bu geniş check-up-u təşkil eləməyimizin də məqsədi odur ki, əgər orada hansı bir dəyişikliyi biz aşkar elədik, ə, artıq ə, ə, səbəbi də müəyyənləşdiriləcək və artıq dərində getmək üçün istiqamət seçiləcək. Əlbəttə ki, qara ciyərin problemləri çoxdur. Bu yaxınlarda mən bir konfransda iştirak elədim və hörmət elədiyim bir endoskopist cərrah çıxış elədi. Dedi ki, Azərbaycanda hepatoloqlar 5-10 nəfər hepatoloq var, viral hepatitlərlə məşğul olur. Mən onun çıxışına əlavə elədim. Başa saldım ki, çox hallarda nəinki xəstələr, hətta həkimlər də ə, elə hesab elirlər ki, qaraciyərin yeganə problemləri bu viruslu hepatitlərdir. Əlbəttə ki, bu çox-çox yanlış bir məlumatdır və bəlkə də o ondan irəli gəlir ki, əksər hallarda həkimlər televiziyada və mətbuatda çıxış edəndə yalnız viruslu hepatitlərdən danışırlar. Amma çox-çox təəssüf ə tutaqım mən bu gün təqdim etdiyim bir halda bizim klinikanın toplantısında keçən həftənin sadəcə keçən həftənin bizim şöbəyə müraciət edən xəstələrin arasında diaqnozları təqdim etdim. Onun içində həm şəkərli diabet fonunda yaranmış qaraciyər xirozu, həm 6-7 nəfər Bu müddət ərzində hepatotsellər karcinomağın aşkar olunması oldu bizim şöbədə. Yəni bu ilkin qaraciyərin xərçəngidir bu karsinomalar. Bundan əlavə alkogollu qaraciyər xirrozları müraciət ediliblər. Biliyar xolanqitlər nadir xəstəliklər sayılan bir xəstəliklər var ki, son vaxtlar onların sayı artıb. Vəsait-vəsait. Ona görə həmin bu müraciətlərin artması və Çox təəssüf ki, bizə müraciət edən halda e, ifadə çox belə ifadəli e, zədələnmiş halda müraciət edilməsi məni məcbur etdi ki, bu check-upun təşkilatında müdiriyyətimizə müraciət edim ki, heç olmasa Əhalinin bu barədə maariflənsə, mm -hmm. məlumatı olsa ki, belə bir xəstəliklər mm -hmm. mövcuddur, heç olmasa ön mərhələlərində aşkar ə, etsinlər və bizə müraciət etləsin. Daha ə, dəqiq desəm, yanılmıramsa, dekabr ayının 6-sından 20-sinə qədər tarixləri əhatə edir. Ərzində, mm -hmm. İki həftə ərzində, bəli. İki həftə ərzində. Deməli, burdan çağırışı mən də qoşuluram. Dekabr ayının 6-sından 20-si, xüsusilə bu soyuq mövsümlərdə biz daha ağır qidalara üstünlük veririk. Bu bilmirəm qida rasionumuz bu şəkildədirmi, yoxsa bu psixoloji bir faktordur? Biz beləmi qəbul edirik? Altta yatan xəstəliklər, şəkər xəstələri, metabolik sindromu olan insanlar, kilolu insanlar heç deyirik axı qaraciyər səssiz orqandır. Yəni idarəki bu qaraciyər bir şiddətli ağrımalıdır deyə bilə bir simptom gözləməyək. Yəni dekabr ayının 6-sından 20-sinə qədər qaraciyərimizi bir Ümumi bir bağışdan keçirtmək məqsədi ilə Bakı Sağlanıq Mərkəzinə yaxınlaşırsınız. Və hər kəs genetik risk faktoru olan kilolu insanlar, bax indi burada sayacağıq, hansı xəstəliklər daha çox aktualdır, kimlərdən söhbət gedir, kimlər risk qrupuna aiddirlər. Diqqətli olsanız əlaqə nömrələrində təqdim etdik, o nömrələrə zəng etməli və öncədən növbə almalısınız. Dekabr ayının 6-sı hələ var. İndidən sizin bu fürsətdən istifadə edin. Vaxtınız var ki, və hətta onu da əlavə edeyim ki, ilkin baxışım ə, yəni pulsuz olacaq. Ə, biz ə, tanış olacaq və nəticələri mən ə, xəstələrə Hı -hı. məlumat verəcəm. Ə, o bu fürsətdən istifadə edə bilərlər. Hə, bəli. Siz mən ə, az öncə də söylədim ee xarici ölkələrdə öz sahəniz üzrə bizi ölkəmizi təmsil edirsiniz. Mən heç unutmaram. Ə, Çin Xalq Respublikasında bir dəfə, bəli, hı -hı. o o barədə biz burada canlı efirdə danışmışdıq. Eləcə də Avropa ölkələrində yəni həm şərqdə, həm qərbdə bu areal çox geniş olduğuna görə və coğrafi mühit fərqli olduğuna görə insanların qida alma rasionları fərqli olduğuna görə, irq fərqli olduğuna görə, əlbəttə xəstəliklərin orada faiz nisbətidir fərqli olacaqdır. Bu mənada siz onlarla bizim sizin baxbu iştiraklarınız sizə imkan verir ki, onlarla bizim ölkəmizdəki o müqayisəni edə biləsiniz və bu sual məsələ məncə sizə ünvanlanmalıdır ki, bizim ölkəmizdə daha aktual qaraciyər problemləri Hansılardır ki, bu bizə bizim coğrafiyamıza xasdır. Çox sağ olun. Çox maraqlı, çox vacib bir sualdır. E, mənim çıxışlarıma gəldikdə, mən keçən həftənin şənbə günü Amerikanın Inesis belə bir təşkilatı var. Onlar dünyada deməli qara cəyər mütəxəssislərinin maarifləndirilməsi ilə məşğul olurlar və məni dəvət edədillər çıxış eləməyə. Mənim çıxışım delta hepatitinə Ə, deməli həsr olunmuşdu. Çox diskussiya yarandı çıxışımdan sonra. Çox bəyəndilər professorlar iştirak edən professorlar və ə, hətta mənim çıxışım onları bir qədər bu sahə də daha diqqətli olmağa yönəltdi. Ona görə ki, mən elə bir məsələ qaldırdım ki, ölkələr var ki, orada delta hipotezi, mən də o barədə də danışacağam. Verta hipotezi çox sayda aşkar olunur, amma onların sərhəddində olan qonşularda yəni məlumat yoxdur. Və hətta olanda da yazırlar ki, sayı azdır və mən ə, həmin bu məlumatı çatdıranda epidemioloji məlumatları çatdıranda orda bir neçə ölkədən olan professorlar qeyd etdilər ki, biz də skrininqi daha gücləndirəcəyik ki, yəni delta hipotezinin yoxlanmasını daha gücləndirəcəyik ki, ə, biz ə, həqiqi vəziyyəti öyrənmək. Ona görə ki, bizdə yoxlanmır, ona görə sayı azdır. Amma siz indi danışdınız, bu nə dərəcədə ciddi bir xəstəlikdir və bizim diqqətimizi bu sahəyə yönəltdiniz. Biz indi çalışacağıq, bu skrininqi daxil eləyəcəyik dərtəgipatsdan. Mənə çox xoş gəldi ki, heç olmasa bizim bu tədqiqatlar, bizim nəticələr ə, hansısa müsbət bir irəliləyiş yaradırlar də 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 dünyada. Ə, xəstəliklər barəsində desək, indi ə, deməli, Ümumdünya Səhiyyə Təşkilatı 2030-cu ilə ə, qədər çalışırlar viruslu hepatitlərin eradikasiyası, yəni əksəriyyətini, 80%-ni həm B, həm də C hepatitlərinin, deməli, viruslu hepatitləri dünyada aşkar olunsun malıcə olunsun və sağalsın. Yəni onun qabağını və profilaktikasını təşkil etmək. Və bildiyiniz kimi 30-cu il ə, çox yaxındır. Biz görək elmir olaq ki, həqiqətən o vaxta qədər əksər viruslu hepatitləri mənf edək və xəstələri sağalda. Hal-hazırda indi bir o qədər viruslu hepatitlər bir o qədər aktual ə, yəni problem sayılmır hepatologiyada. Daha vacib Siz dediyiniz və qeyd etdiyiniz metabolik sindromdur və qeyri-alkoqol pi xəstəliyidir, hansı ki, əvvəllər stabil bir xəstəlik, yəni statik bir xəstəlik sayılırdı, dəyişilməz bir xəstəlik sayılırdı, amma son illər ərzində təsdiq olunan bir faktırdı ki, bu inkişaf edən bir xəstəlikdir. Yəni ə, bir neçə mərhələ keçir qaraciyərin toxuması sağlam qaraciyər toxumasından keçir piylənməyə burada hələ dəyişiklik yoxdur və həmin mərhələdə qanı yoxlayanda bir o qədər dəyişiklik olmur. Amma qaraciyərin ölçüləri artıq böyümüş halda olur. Ondan sonraki mərhələ steatohepatit mərhələsidir. Harda ki orada artıq nəinki qaraciyərin hüceyrələri ölçüləri böyüyür, hətta hüceyrələr o dərəcədə piylə dolur ki, başlayır dağılmağa. Burada artıq qaraciyər sınaqları da artır və ə, bu zaman biz əgər xəstəni yoxlasaq, o ALT, AST adlanan testlər onlar yüksək alınır. Və bu mərhələ artıq iltihab mərhələsidir. Steatohepatit o deməkdir ki, qaraciyərdə iltihab sifir ilə bağlı olan iltihabdır. Bu zaman pa, parçalanmış hüceyrənin əvəzində fibroz toxuma yaranır və artıq 1-ci addım xirozlaşmaya başlayır. Ondan sonraki mərhələ sirozdur və o da təəssüf ki, son mərhələ deyil. Artıq ıı, yenə də dünyada tədqiqatlar nəticəsində təsdiq olunan bir haldır ki, xirozun fonunda həmin o qaraciyərdə ilkin ıı, xərçəng yaranır, hepatoselluar karsinom yaranır və ıı, ən dəhşətlisi odur ki, Bu bütün bu mərhələlər ağrısız hansısa bir gözə çarpan simptomlarla müşahidə olunmur və xəstə təsadüf yoxlamalar nəticəsində aşkar eləyir ki, onda hansısa bir qaracərdə dəyişikliklər var. Avropayla Asiyanın fərqi nədadır? Ümumiyyətcə böyük problemlər yaradan qida mədəniyyətidir və həyat tərzi mədəniyyətidir. Çox təəssüf ki, ən çox piylənmə halları Amerikada inkişaf etmiş və başqa inkişaf etmiş ölkələrdə. Ona görə ki, artıq biz çalışırıq, elə biz də ora daxilik. Bizim mətbəhimizi nəzərə alsaq, yağlı miqdarı çox, belə siz dediyiniz kimi xamir xörəkləri daha üstünlük verir və belə yemək əgər həyat tərzi tam hərəkətsiz, hipodinamik bir həyat tərzidirsə. Ümumiyyəcə inkişaf etmiş ölkələrdə insan özünü rahatlığa şərait yaradır. Bu nə deməkdir? O deməkdir ki, biz divandan durub liftə minirik, liftdən maşına, maşından yenə işdə kresloya və geriə qaytmaq. Yəni başqa bir dəyişiklik, aktivlik bizim həyatımızda çox-çox təəssüf Hı -hı. ki, müşahidə olunmur. Ona görə viruslu hepatitlər yox, onlar indi artıq müalicə olunan bir xəstəlikdir və ən aktual hal-hazırda bu metabolik davamını mən yenə də danışaram. Əlbəttə. Doğru söylüyürsünüz. Amerika Birləşmiş Ştatları statistik olaraq ən çox piylənmədən əziyyət çəkən insanların sayıya etibarilə birinci yerdə durur. Və orada qidalanma bilirsiniz ki fast food, fast foodlar, yəni yani tez hazırlananlar. Mən uh -huh. onu burdan hər dəfə deyəndə bizim Amerikaya getməmiş, o Amerikanı görməmiş, orada qidalanmamış bir nəfər belə düşünür ki, nə var ki, burada fast food yemədə, get normal yemək. Ə, əslinə galsa, orada dediyiniz kimi yemək mədəniyyəti o formada da, çünki normalda orada ə, həyat çox bahalı olduğuna görə və nəzərə alsaq əhalinin sayını, nisbət olaraq, faiz olaraq nəzərə alsaq və orada düşünün ki, sağlam qidalanmaq bir avtomobil almaqdan bahadır. Bəli. Bunu deyə bilərəm, bu qədərini ə ona görə də burada nisbətlər eyni bizim təfəkkürlə yozmuyaq, tamamilə fərqlidir. O izdən insanlar, eee, o fast food dediyimiz qida növlərini üst tuturlar və orada növbələr var, demək olar ki. Bu da ə, əlbəttə ki, altında yatan problemləri gətirib çıxadır və dediyiniz kimi konfort insanın həyatında artdıqca xəstəlik bir o qədər artacaq, xüsusən də elə sizin bəhs etdiyiniz problemlər. Doğru bildiyimiz yanlışlardan birini söyləyəcəm. Bunu mən sual olaraq ünvanlayıram sizə. Ee, i̇nsanlar özləri özləri üçün müəyyən bir vaxtla periodik olaraq müəyyən analizlər verək deyirlər. Hı -hı. Onların içində bir qara cəhər testlərindən ikisi AST-i ALT-i deyirlər və nəticələr çox yüksək hududlarda değilsə, əşi o ciddi bir Rahat. problem deyib keçib gedirlər. Hı -hı. Hətta müəyyən bir sistemlərdə sistem şəklində müəyyən məhlullar istifadə edirlər və s. Bax, elə bir sual bundan ibarətdir. Hansı xəstəliklərdə ALT AES normal ola bilər? Belə bir xəstəliklər varmı? Bu da çox maraqlı bir sualdır. Ona görə ki, çox-çox təəssüf. Mən hər dəfə bu 2 göstəricini mənə təqdim eləyəndə deyirəm ki, bu filin bir ayağıdır cəmi bir ayağıdır. Mən burada bütün fili görmürəm. Ona görə ki, hətta bizdə belə xəstələr olur ki, onlarda viruslu hepatit aşkar olunur, amma ALT AST normaldadır və ancaq onu yoxlayırlar. Amma virusun yüklənməsini müəyyən edəndə orada milyonlarla virus nüsxəsi aşkar olunur. Bu o deməkdir ki, həmin bu Hı -hı. insanda immun sistemi heç bir ə, cavab vermir infeksiya. Adaten ILT istənin qaxma deməli mənası nə deməkdir? O deməkdir ki, ə, bədən immun sistemi ə, hiss elir və ə, onu ə, tanıyır ki, həmin o hüceyrəyə qara digərin hüceyrəsinə virus daxil olunub və immun sisteminin yeganə silahı həmin o hüceyrəni məhv etməkdir, dağıtmaqdır. O dağılanda, hüceyrə dağılanda onun daxilində olan ILT, AST adlanan göstəricilər, mayelər onlar qana çıxır və nə qədər hüceyrə dağılırsa, o qədər də o ILT-nin səviyyəsi qalxır. Əgər insanın immun sistemi xəstə hüceyrəni tanımırsa, yenə deyirəm, ola bilsin ki, virusun sayı milyonlarla ölçülür, amma ILT-də normaldadır. Bu bir hal digər hallarda ALT AES də normalda ola bilər, amma GGT və qələvi fosfataza zəhərlənmə və öt durğunluğu göstəriciləri yüksək ola bilər. Belə bir xəstəlik var, biliar xolangit. Əvvəllər o birincili biliar xiroz adlanırdı. Ona görə ki, xəstələr ancaq artıq xiroz mərhələsində həkimə müraciət edirdilər. Amma son illərdə ona birincili biliar xalanjit deyirlər. Ona görə ki, bu, bu diaqnoz, yəni xəstəliyin patogenezini göstərir, yaranmasını və gedişatını göstərir. Bu ə, xəstəlik xəstəlikdə qaraciyərin daxilində olan öd balaca nazik, ə, zərif öd yolları iltihablaşır. Və ə, onlar iltihablaşanda, onların divarları şişəndə, iltihab nəticəsində qaraciyərdən öd ə ötk hissəsinə süzülə bilmir, mani, mani ə, hiss eliyir və ə, qara ciyərdə durğunluq halı yaranır. Xəstələr yalnız o zaman bizə müraciət eləyir ki, onlarda güclü qaşınma başlayanda. Buna görə ki, ilk əlaməti qaşın dəridə qaşınmadır və o onları narahat eləyəndə ağrı vermir, amma çox ə, ə, təhlükəli bir vəziyyət yaranır. Xəstə bizə müraciət eləyəndə və artıq orada tsirozlaşma gedən halda əlbəttə ki bu xəstəlik autoimmun xəstəlik qruplarına aiddir və bunun müalicəsi çox mürəkkəbdir. Nə qədər tez müraciət eləsə bu xəstə, daha ona effektiv kömək eləyə bilərik. Ona görə 2 də nə göstəricini göstərməklə bizə məlumat gəlmir. Amma təsadüf olaraq, məsəl üçün yenə də deyirəm, keçən həftə mən 2 xanımda biliyar xolanqid diaqnozu qoydum. Ona görə ki, biz araşdırdıq, biz baxdıq, bunun müəyyən kriteriyaları var və ə, bu diaqnozu qoyduq, müalicə yazdıq. Və belə xəstələr bizə müraciət eləyəndə, ə, təəssüf ki, bir neçə həkimdən sonra bizə müraciət edirlər və ə əsas şikayətləri o olur ki, bizə diaqnoz qoyulmadı. Artıq diaqnoz qoyulandan sonra müalicə eləmək mümkündür. Ona görə mən hər dəfə xəstələrimizə xahiş eləyirəm ki, əgər siz istəyirsiniz ki, düzgün müalicə alasınız, ilk növbədə həkimə həkim tövsiyə edən müayinələri etdirin ki, mən sizə düzgün diaqnoz, mən sizə diaqnoz qoyacağam. Mən sizə xəstəliyin adını deyəcəm. Yalnız ondan sonra mən müalicə təyin edirəm. Təkcə analizlərə baxıb 15 də nə sistem yazmaq müalicə deyil. Və belə xəstələr olur ki, gəlirlər çox-çox təəssüf. Biz çalışırıq nəyinki, hal-hazırda indi bizim şöbəmizin reklamı getmir. Ona görə ki, biz həmişə və hər zaman çalışırıq həkimləri də maarifləndirərək, konfranslar təşkil edərək, o cavan həkimləri dəvət edərək, bütün yenilikləri həmin o biz xaricdə konfranslarda iştirak edəyən zaman və özümüz çıxış edəyən zaman yenilikləri gətiririk. Burda tərcümə edib Azərbaycan dilində bizim həkimlərimizə təqdim edirik ki, ə göy mənim yanımda gəlib diaqnoz qoyulmasın. Göy qoy, ön mərhələlərdə başqa bir həkimə müraciət edəndə o düzgün diaqnoz qoysun və xəstəyə ə, real olaraq ə, kömək eləsin. Mhm. Bir tərəfdən biz söylədik ki, qaraciyər səssiz orqandır və xəstəliklər bəzən çox şiddətli, çox ağırlaşmış formaya gəlib çıxa bilər və o müddət, o period ərzində, yəni ağırlaşma perioduna qədər hər hansı bir şəkildə pasiyent onu bilməyə bilər, ağırlaşmış halda artıq çox ciddi problemlər ortaya çıxır. Bunlardan danışacaq, hansı ağırlaşmalardan söhbət gedir, ən ciddi xəstəliklər, daha çox ağırlaşmaya səbəb ol, nəticə itibari ilə gətirib çıxardığın xəstəliklər hansılardır? Amma biz çıxışımızın ə əvvəlində check-aplardan bəhs etdik və dedik ki, dekabrın 6-sı və 20-si tarixlərində buyurun, gəlin qaraciyərimizi yoxlatdırın. Digər tərəfdən də bunların əlaməti yoxdur. İndi sual meydanə çıxır. Risk qrupuna kimlər daxildir? Biz kimləri səsləyirik? Əlaməti yoxdur kəlməsi artıq bütün insanları əhatə edir. Yəni bu biz bu risk qrupundan bəhs edəcəyik, amma ə, qısa aradan sonra. Bakı Sağlamlıq Mərkəzinin Qara Ciyər Xəstəlikləri Mərkəzinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru, hepatoloq həkim Gülnarə Ağayeva qaraciyərdə yaranan müxtəlif səbəblə xəstəliklər haqqında danışacaq. Sağlam qaraciyərə sahib olmaq üçün nələri bilmək vacibdir? Bütün bunlar haqqında Gülnarə xanımla maraqlı söhbhətləri qaçırmayın. İmmaniv kardioloq Rasi Məhərmovun təqdimatında Sağlam yaşamaq həftə içi 5 gün İctimai kanalda. Bəli, zaman elə çox sürətlə keçir ki, ə, bilmirik, proqramın birinci yarım hissəsi hansı arada gəldi yekunlaşdı və ikinci yarım hissə artıq start verdik, başlar başlamaz yenə D3-dən danışırıq. D3. Əlbəttə ki, D3 vitamin eksikliyini aradan qaldırmaq üçün istifadə olunmalıdır və qida əlavəsi olaraq istifadə olunur, dəyərli tamaşaçılarımız. Çünki D vitamini bir çox sistemlərdə çox aktiv rol oynayır. Biz onun əfsus ki, fərqində deyilik və bir ailədə 5 nəfərsinizsə, uşaqdan böyüyə hər kəs gedin qanda D vitamininin səviyyəsini yoxlatdırın. O 5 nəfərdən üçündə D vitamini əksikliyinin olduğunu görəcəksiniz. Çox maraqlı tendensiyadır, amma bu reallıqdır. Bunu qəbul etmək lazımdır və bununla barışmaq lazım deyil. Siz D va vitaminindən istifadə edərək bu problemi aradan qaldıra bilərsiniz. Sadəcə 2-sini iki, söyləyəcəm. Bunlar çoxdur. Sadəcə ikisi, eee, öz aktuallığını durmadan daşıyırlar. Hansıdır biri? Kalsium, sümüklərimizin inşaat materialı hesab etdiyimiz kalsiumu, eee, məniməmsəlməsi üçün D vitamini lazımdır. D vitamini əgər eksiksdirsə, kalsiumu orqanizm məniməmsəyəcək. Bu da yaşlılıqda sümük kövrəkliyinə Yeni yetmələrdə, daha doğrusu uşaqlarda sümüyün formalaşması, kretin formalaşmasında qüsurlarla özünü göstərəcəkdir. Eləcə də bizim bütün orqan və sistemlərimizi bir simfonik orkestraya bənzətsək, qalxınma bənzər vəzi və hipofiz maestro rolunu oynayırlar. Onların məs qalxınma bənzər vəzinin funksiyasını stimula edən faktorlardan biri də elə D vitaminidir. Yeni həkim endokrinoloqlarla bu haqqda biz danışmışıq uzun-uzun. Həkim, terapevtlər, endokrinoloqlar sizə məlumat verə bilərlər. Ə, mən məhdud zaman çərçivəsində fikrimizi yenə qaraciyər mövzusuna gətirirəm və xatırladıram studiyamızın qonağı, bizə yeni qoşulan tamaşaçıların diqqətini Bakı Sağlamlıq Mərkəzinin Qaraciyər Xəstəlikləri Şöbəsinin müdiri, hepatoloq Gülnarə xanım Ağayevadır. Gülnarə xanımla biz vurğuladıq ki, ə Bakı Sağlamlıq Mərkəzində dekabr ayının 6-sından 20-sinə qədər check-up proqramı həyata keçiriləcək. Yəni qaraciyər xəstəliklərinin aşkarlanması məqsədi ilə müraciət edin dedik. Bəs kimlər müraciət etsinlər? Ya o da yaxşı sualdır. Ona görə ki, əgər biz qaraciyərin xəstəliklərinin səbəblərini ə bölsək, viruslu hepatitlərə gəldikdə B hepatiti, viruslu B hepatiti həm cinsi yolla, həm ana bətnində olan uşağa, xəstə anadan keçirilir və qan vasitəsilə keçirilir. Deməli, bu səbəblərdən insanın həyatında hansısı biri olubsa, məsləhətdir B hipotezinə yoxlanılsın. Əgər peyvənd vurulmayıbsa, müdafiə olunmayıbsa, bu 1. C hipotezi o da ganan gam qan vasitəsi ilə yolxan xəstəliyidir və əgər ə, həyatında nə vaxtsa indi yox, lab doğulandan indiyə qədər nə vaxtsa ə, qan köçürmə olub, əməliyyatlar olunub, diş müalicəsi, salonda manikyur, pedikur, tatuaj ə e, piercing halları olubsa, ts e, hipotezi mütləq və qaraciyər sınaqları mütləq yoxlanılmalıdır. Digər tərəfdən, e, mən endokrinoloqlarla çox sıx e, deməli münasibətdə oluram ki, e, bizim işimiz elbirdi. Niyə? Şəkərli diabet, uzunmüddət e, sürən e, şəkərli diabet e, qaraciyərdə e, zədə çox ciddi belə şiddətli zərbə vurub, vura bilər yüksək şəkər və əvvəllər əgər hesab olunurdu ki, şəkər xəstəliyi böyrəkləri, gözü və periferik damarları zədəliyisə qaracərdən heç kəs danışmırdı. Son illər Yenə də dünyada aparılan tədqiqatlar onu təsdiq eliyib ki, qara ciyərdə zərbələrdən biridir. Ona görə ki, qara ciyərdə nəyin kipiylənmə, nəyin ki iltihab yaranır. Hətta tsirozlaşma və həmin o tsirozlaşmış qara ciyərin fonunda xərçəng yara na bilər. Təkcə bir şəkərlə, yəni başqa heç bir səbəbi olmadan, təkcə bir şəkəri olan xəstədə bu cür ciddi qara ciyərdə dəyişikliklər ola bilər ə ona görə şəkərli diabet olan xəstələr də mütləq vaxtaşırı bir dəfə yox, vaxtaşırı ildə heç olmasa bir dəfə check-up-dan keçməlidir qaraciyər check-up-undan. Bundan əlavə hansılardır? Əlbəttə ki, çəkisi artıq olan metabolik sindromu olan xəstələr və əgər çəki çoxdursa, qaraciyə ümumiyyətcə piylənmə, ümumi piylənmə varsa Ə, mütləq qara ciyəri yoxlamaq lazımdır ki, bu ə, zaman ə, qara ciyərin ə, nə dərəcədə zədələnməsi müəyyən olunsun və müalicə lazımdırsa müalicə təyin olunsun, müalicə lazım deyilsə ə, başqa üsullar ə, pəhriz, idman, ə, fiziki aktivlik, həyat tərzinin dəyişilməsi məsləhət görülür. Bizdə belə xəstələr çoxdur. Və e, nəhayət e, irsi xəstəliklər çoxdur. E, biz e, bizdə e, tutalım yenə də nəzarət altında Wilson xəstəliyi var. Bir neçə belə xəstəmiz var ki, o da e, irsi olaraq misin e, mübadiləsinin pozulmasıdır və misin qaraciyərdə toplanmasıdır. Nəticəsində yenə də qaraciyərin tsirozu yaranır. Belə xəstələr adətən uşaqlar olur. E, e, yəni heç bir şikayət vermədən birdən-birə qarna su yığılan halda valideynlər e, müayinə edirlər ki, e, burada hansısa bir problem var və o istiqamətdə axtarış aparırlar. Çox təəssüf bəzən bu çox gec mərhələlərdə olur ə yenə də əgər qaraciyərin əlamətlərindən danışsaq, əgər səbəbsiz yorğunluq yaranırsa insanda, ilk növbədə əlbəttə ki, ürək yoxlanılmalıdır, amma onunla bərabər də qaraciyərin sınaqları, qaraciyərin ultrasəs müayinəsi mütləqdir ki, qaraciyərdə yenə də ağrı o zaman yaranır ki, artıq GBd türlər karsinoma o kəskin ağrı verir və yaxud küt ağrı verəndə o ifadəli dəyməsidir. Hə. Belə. Ə, pora da bizim verilişin ə, anonsunda başlar başlamaz bir sual səsləndi. Qaraciyərimizin xəstələnməsin deyə, mən bəsi tərzə söyləyəcəm, qaraciyər problemlərinin yaranmasın deyə nələri etmək lazımdır? Yəni profilaktika. Bundan bu sual çünki umdadıcı xərdi bu anonsda var. Bunu səsləndirək, sonra mən konkret olaraq Bir neçə xəstəlik haqqında sual verəcəyəm sizə. Buyurun. Profilaktika. Əlbəttə ki, bizim əsas məqsədimiz ə, vir, ə, bu Qara dənizdə yaranan müxtəlif xəstəliklərin qarşısını almaqdır. Və ə, ilk növbədə viruslohepatitlərdən dedikdə, ə, biz görəy onu da ə, boynumuza Allah ki, nəinki Azərbaycanda bütün dünyada Viruslu hepatitlərin yayılmasında həkimlərin də ə, rolu var. Kifayət qədər sterilizasiya olunmayan alətlərin vasitəsi ilə bu xəstəlik bir ə, insandan o bura insana keçirilir. Yolubu. Və əlbəttə ki, insanlar özləri bu barədə bilməlidilər və tələbkar olmalıdırlar. Bu həmin o nəzarətə, o sterilizasiyanın nəzarətinə. Amma aması nədir? Bıq hipotezinin və onunla bərabər e, bir dəfəli de delta hipotezinin e, müdafiəsi çox asan bir yolla e, qabağını alınır. Bu da e, Peyvənddir. E, son illər mən Peyvənddə bəlkə də ayrı bir veriliş e, sizə məsləhət görərdim. Ayırasız. Ona görə ki çox-çox e, təəssüf ki Ə, bizim əhalimiz peyvənd barəsində ma tam maariflənməyib. Hepatitə qarşı peyvənd də. Bütün bəsirib. peyvəndlər barəsində Aha. danışmaq lazımdır. Ona görə ki mən gündə ə, o peyvənd barəsində olan ə, düzgün olmayan məlumatla ə, rastlaşıram və xəstələrin danışdığı ilə rastlaşıram. Ə, saxta ə, arayış almaqla rastlaşıram. Hı -hı. Ona görə Peyvənd qorxulu deyil. Peyvənd ə, keyfiyyətli olsa, o ə, insana həqiqətən sağlamlıq bəxş edir. Ona görə ki, o müdafiə edir və təkcə indi korona ə, əleyhinə peyvənddən söhbət gedir hər yerdə, amma biz mən hər dəfə xəstələrimə deyirəm ki, siz yaşayırsınız peyvəndlərin hesabına. Ona görə ki, sizdən uşaqlıqda icazə almadan bütün peyvəndləri vurublar. Ona görə siz uşaqlıqda vərəm tutmamısınız. Ona görə ki, uşaqlıqda aparılan vərəm, keçirilən vərəm ciyərlərə, ağciyərə təsir eləmir. O, sinir sisteminə təsir eləyir və adətən meninqensefalit verir, ölümlə deməli qutarır. Ona görə vərəm vərəm əleyhinə peyvəndi uşaqların 1-ci günündə, doğulan günündə vurulmalıdır ki, müdafiə olunsun. Həmçinin B hepatitina qarşı birinci gün ə, həyata gələn gününə ə, həmin o peyvənd vurulmalıdır. Niyə? Ona görə ki, uşaqlıqda ə, keçirilən B hepatiti 6 yaşında artıq hepatosellular karsinomaya gətirib çıxarır, siroza və ə, ilkin ə, xərçəngə gətirib çıxarır. Ona görə təhlükəli xəstəlik olduğuna görə ilk günündə uşaqlıq yenidən doğulan uşaqlara həmin o skema daxil olunub və başqa peyvəndlər də həmçinin. Ona görə ə, həmin bu sizin ə, platformadan istifadə edərək mən nəinki təkcə öz xəstələmə, bütün əhaliyə müraciət edirəm və peyvənddən qorxmamaq arzusu ilə diləyirəm sizə ki, peyvəndə gedin, vurun. Ə, korona qarşı biz 15 ildir ki bizim şöbədə qripə qarşı Hı -hı. bütün xəstələrimiz müdafiə olunur və ə, mənim çirozlu xəstələrim, ağır xəstələrim əvvəl qripdən sonra çox ağır vəsadlarla rayonlardan zəng edib bizdən yardım istəyəndə biz həmin o peyvəndləməni bizim proqrama salandan sonra mən rahat otururam. Ona görə ki, xəstələrimiz ə grip tutmurlar və onların birgə məni ilə birgə mübarizəsi uğurla keçir. Peyvəndi vurmaq lazımdır. Deməli B hepatitinin təəssüf ki, hepatitə qarşı peyvənd yoxdur, amma B hepatiti daha çətin müalicə olunur, daha tez yayılır. Ona qarşı peyvənd var. Onu vurmaq lazımdır. Və xronikləşə bilər. Və ə, B hepatitinin risk qrupları hansılardır? Çox təəssüf bəzən cərrahlar bizə təcili zəng elirlər ki, mən bu hipotezli xəstəni ə, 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 əməliyyat eləyəndə skalpeldən öz allergiyimi kəsdim, zədələdim dərimi. Çox pis. Sən, siz görək öncədən risk qrupusu, siz görək öncədən peyvent vuraydınız və əlbəttə Bəli. ki, biz onlara kömək edirik həmin ə, mağamda, amma <kək> bunu öncədən təbliğ əhv. eləmək lazımdır ki, cərrahlar, stomatoloqlar, onlar hamısı risk qrupudur. Ə, diş həkimləri laboratoriyada iştiən həkimlər, təkçi həkimlər yox. Bərbərə gedən, kosmetolog gedən, polisdə, polis o, o da hansısa bir ə, tutalım, hansısa bir bu hadisəyə gələndə orada ə, həmin o əm ya yaralanan qanına əl. Yəni ə, qan təması olması. Qan olma təması olan bax. hər bir Bəli. kəsə məsləhət görülür, peyvənd vurulsun. Ə, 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 qan xəstəliyi olan, hansı ki, davamlı qan köçürülmə olunursa, onlara məsləhətdir ki, ə, ə, əksəriyyəti peyvənd vursun bə hepatitə qarşı. Viruslu hepatitləri qoyaq qırağa. Digər qaracıq xəstəliklərində ə, hansı profilaktika olmalıdır? Əlbəttə ki, ən böyük profilaktika sağlam həyat tərzidir. Mən bütün xəstəliklərdən danışdım, alkoqol hepatitlərdən danışmadım və çox təəssüf ki, spirtli içkilərin aludizçiləri içə-içə həm beynini zəhərləyir və həmin o ə, qorunma instinktinini sakitləşdirir və onunla bərabər qaraciyəri sıradan çıxarır. Bir o zaman oyanırlar ki, artıq ağır fəsaddlar yaranır. Bu da hansı fəsaddlardır? Qarnın su yığılır və yaxud komaya düşür, və yaxud boğazından qanaqma verir. Bu təhlükəli, qorxulu bir fəsaddlardır. Belə halda gələn xəstələr əlbəttə ki, içgini Əksəriyyəti yenə də həmmə yox, amma əksəriyyəti dayandırır. Hı -hı. Amma bu vəziyyətə niyə gətirirsən? Əgər sağlam həyat ə, deməli həyat tərzi sürürsənsə, sən özün özünə qəsd eləmirsənsə, səndə alkogollu cirroz yaranmayacaq. Hı -hı. Və nəhayət, sonuncu mənim ən sevimli ə, mövzum bu ə, ə, metabolik sindromdur. Çalışın Əlbəttə ki, bizim həyat tərzimiz, bizim mentalitetimiz bir bir qədər ə, idmana ə, belə çox ə, diqqətsiz yanaşmamız ə, metabolik ə, sindromlu xəstələrin sayının artması ilə müşahidə olunur. Onun qarşısını almaq, düzdür, son illər bir qədər vəziyyət ə, yaxşılaşıb. Mən bulvara çıxanda çox sevinirəm ki, artıq çox insanlar velosiped sürür, skeyt sürür, qaçır və bu çox sevindirici bir haldır ki, artıq ə, idmanla məşğul olan ə, insanlar daha çox alıb. Yeməyin miqdarını azaltmaq, fiziki aktivliyi artırmaq və bu ə, yaşdan asılı deyil. Bunu mən mütləq deyirəm. Ona görə ki, ə, yenə deyirəm, ə, bir neçə il bundan əvvəl mən bu misalı dəfələrlə gətirirəm. Ə, mən ə, Avstriyada ə, ixtisaslaşmada olanda 100 yaşında qadın Bizim klinika müraciət etdi və o xanım şəkərli diabet idi, amma onunla bağlı klinikə daxil olmamışdı. Sadəcə velosipeddən düşüb ayağını zədələmişdi və biz müayinədən keçirirdik ki, burada sındıqdır və yaxud başqa bir dəyişiklikdir. Baxın, 100 yaşında şəkərli diabetdə, yəni bizdə 70 yaşından yuxarı olan şəkərli diabet mütləq fəsadlıdır, hansısa bir problemi ben. var. Amma bu qadın çox gümrah idi və Həmin ə, mağamda mən özümə də qayda qoydum. Yaşa dolduqcan fiziki aktivliyi azaltmaq yox, artırmaq lazımdır. Və ə, həm idmanla məşğul oluram, həm yeməyimi azaldıram, həm gündəlik fiziki aktivliyimi artırmışam ki, ə, həmin o problemlərlə üzləşməyim. Həkim görək birinci özündən başlasın ki, ə, xəstələrinə də tövsiyə edə bilsin. 100% qatılıram bütün fikirlərinizə tamamilə doğru fikirlərdir. Mən bir son günlərdə, son zamanlarda, daha doğrusu aylarda deyim, oxuduğum kitabların içində bir Azərbaycan dilinə tərcüməsi son söz olaraq keçən bir kitab var idi. Bu qidalanma ilə bağlı, yanlış qidalanma və insan psixologiyasının ikisinin bir aradadır. Yəni insan təfəkküründə qidalanmanın ə rolu pai haqqında idi. Mən uzun danışmayacağam. Orda bir cümlə söyləyəcəm. Hansı ki, şəxsən mənə təsir göstərdi və o kitabın təsirindən mən 15 kq arıqladım. Hələ düşünün uşaq yaşlarındakı mən, yəni siz, uşaq yaşlarındakı sizi düşünün. Uşaq vaxtı yeməyə zorla hardasa yedizdirirlər bizə. Yemək yemirik. Niyə? Çünki fikrimiz ancaq aktivliklikdə, müxtəlif aktivitələrdə olur amma böyüyəndə tam tərsini oluruq, aktivliyi azaldırıb biz daha çox fokuslanırıq oturaq həyat tərzinə. Bizi dəyişə nə oldu? Harda o dəyişlik baş verdi? Ora geri qayıtmaq və əvvəlki insan olmaq lazımdır. Yəni yeməyin üzərində, qidalanmanın üzərində fokuslanmaq deyil, həyat tərzin üzərində fokuslansaq. Hı. Yəni yemək üçün yaşamırıq, daha doğrusu yaşamaq üçün yedir. Bax belə bir tendensiyanı orda bir kitab tamamilə bax bu frazanı izah edir və çox e, ciddi elmi əsaslarla izah edir. Orda biya kimiyə və fizikadan tutun fəlsəfəyə qədər hər bir sahələr deyilir və bu kitabı yazan şəxs e, mən sizə deyir ki e, bütün dünyanı gəzib, bütün dünyanı, bütün ölkələrini gəzib, e, hətta o manastırlarda belə Hindistanda belə, Çində belə, Tibetdə belə görüşlər keçirib, onun hamısını əks etdirib və illərin ə, belə toplanmış bir fikirlərini Təcrübəsin. ortaya qoyub, təcrübəni qoyub ortaya və <coughs> möhtəşəm də orada izahlar var. İnsan onu oxuduqca özünü dərk edir. Yəni özünü dərk edərkən insan artıq demək olar ki, o problemlər də ondan yan keçmiş olur. Çox maraqlıdır. Hər şey psixologiyadan asıldır. Mən mövzumuza qayıdaq deyirəm və sizin COVID-lə bağlı indi biz nəzərə alsaq ki, pandemiya şəraitində hələ də yaşayırıq və bütün dünyanı cənginə almış bu COVID-19 virusu və onun indi son zamanlar davam edən mutasiyaları hələ də bitməyib, tükənməyib, var, yoluxmalarımızın sayı yetəri qədərdir. Az faizli olsa belə yenə də insanlar həyatını itirir. Hələ də davam edir bütün dünyada və siz vaksinasiyadan bəhs etdiniz. Məs deyərdim bu pandemiyada elə bu 2 il zaman keçib. Eee bəlkə də statistika üçün 2 il az bir zamandır elmi statistika üçün amma reallığı qiymətləndirmək mümkündür ki, eee COVID-19 virusu və qaraciyər. Qaraciyər bunun öhdəsindən necə gəlir? Nəzərə alsaq ki, bizim laboratoriyamızdır və post-COVID sindromlar var indi hal-hazırda. Ümumiyyətlə bu məsələlərə toxunaq. Ə, mənim bir balaca tədqiqatım ə, çap olunmuşdu və biz ə, çıxış də elədik o mövzuda. Ə, həmin COVID, <coughs> yəni koronavirusu nə dərəcədə, yəni bu korona ə, COVID xəstəliyi keçiriləndən sonra nə dərəcədə qaraciyərə təsir eləyir və eləyirmi? ona görəki, niyə görə o tədqiqatı keçirdik. Ona görəki, korona xəstəliyini, koronavirus xəstəliyini keçirən insanlar təsadüfən qaraciyər sınaqları yoxlananda onlarda hamıda bəlkə də olmaz, amma müəyyən bir hissədə qaraciyər sınaqları artmış olub. Və burada bir neçə səbəbləri mən indi işıqlandırmaq istərdim. İlk növbədə əlbəttə ki, koronavirus özü ə, ə, öncədən bizə hesab elirdi ki, yalnız ağciyəri zədəlidir, amma ə, bu 2 il ərzində ə, artıq ə, bir qədər təcrübəmiz, məlumatımız bu virus barəsində artıb və əgər o mikrotsirkulyasiya sisteminə təsir eləyir, trombxırda damarların trombloşmasını əmələ gətirirsə, o həmin Ə, ə, başqa bədənin poliorqan dəyişiklikləri yaranır. Yəni ki, başqa üzvlərdə olan mikrotsirkulyasiya sistemini həmçinin ə, pozur. Və ə, ə, əgər belə bir hal olarsa, o özü ə, özü də virus hüceyrənin özünü yox, ona gələn öd yollarını zədəliyir və bu ə, artıq özü iltihab yaradır. Bu da qaraciyərin dağılma hüceyrələrinin dağılmasına ə, gətirib çıxarır. Bu bir səbəb Ə, yəni indi o da tədqiqat ə, səviyyəsindədir, hələ tam təsdiqlənməyib, amma o da bir ə, versiyadır. İkinci ə, onu mən dəqiqliklə deyə bilərəm ki, səbəbkarı bəzən bizim digər mütəxəssislər və yaxud ə, qorxan belə deyək də, ə, yəni müalicə ilə məşğul olan və ə, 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 həmin bu müalicəni kiper müalicəyə çevirən, yəni 5-6 antibiotik təyin olunan halda bu artıq toksid hepatitlərə gətirib çıxarır. Bəzən xəstəni sorğu-sual eləyəndə deyir ki, mənə 2 həftədən də çox 3-4 antibiotik vurulub. Handa ki, antibiotiklərin təyinatı siz bildiyiniz kimi o sırf gəliş səbəbini tapasan ki, o antibiotiki təyin olunsun. Ona görə ki, antibiotik virusa heç bir təsiri yoxdur. Antibakterial müalicə virusa təsir eləmir. Burada ancaq virus əleyhinə müalicə aparılmalıdır və ya əgər ikincili infeksiya qoşulursa yalnız o hallarda antibiotik təyin olunmalıdır. Hı -hı. Burada patogenezi tam başqadır bu xəstəlin. Amma təəssüf ilk mərhələlərdə də indi də təəssüf təkdik hallarda biz o ə, hallarla üzləşirik ki, xəstəyə 3-4 antibiotik lazımsız antibiotiklər təyin olunur və bu da qaraciyər toksiki hepatitlərinə gətirib çıxarır. Və nəhayət üçüncü səbəbdə, əgər bu xəstədə hansısa öz problemləri, qaraciyər problemləri olubsa, koronavirus infeksiyası immun sistemini zədələyəndə, zəiflədəndə həmin o səbəblər üzə çıxır. Və bu üç səbəb əsas səbəblərdir ki, korona virus infeksiyasından sonra ə, xəstələr nəinki ağciyərini yoxlasınlar, çox məsləhətlidir ki, onlar qaraciyərə də diqqət yetirsinlər. Ona görə ki, ağciyər xəstə olan halda hansısa simptomlar verir. Öskürək, boğulma, ə, nə bilim bağırsağın gəlməsi və s. və s. Qaraciyər yenə də təkrarlayırıq, heç bir ə, məlumat verməyəcək. Ona görə ə, tövsiyə edirəm ki, koronavirus infeksiyasını keçirən ə, sənmər, onlar da qaraciyərini yoxlasınlar. Mhm. Bəli. Eee, bir daha xatırladıram, dekabr ayının 6-sı, 20-si tarixlərində e, Bakı Sağlamlıq Mərkəzində qaraciyər problemlərini aşkarlamaq məqsədi ilə qaraciyərimizin qara bir skrininqi, yəni check-up müayinəsi icra olunacaq. Əlaqə nömrələrini görürsünüz, zəng edin, müraciət edin və e, Günelay Xanım Əhayeva Bakı Salamlıq mərkəzində çalışır. Otağın önündə bir bayraqlar var. Yenə varmı o bayraqlar? O, o xəritə bizim ən belə pozitiv olan, bizim şöbədə ən pozitiv olan bir hissədir və bu onu da qeyd eləyim ki, keçən həftə 45 təvəllüdlü Şöhret ordenli bir həkim Birinci dəfə, ilk dəfə bizə müraciət edəndə heç bir şeyə bizim bacarığımıza inanmayan bir həkim tam sağalıb və öz bayrağını həmin o löyfəyə taxıb çox sevindirici bir hal idi. Biz ondan bəlkə də çox sevinərdik. Həmin o xala yaşlı qadın idi, qaraciyər sirozu var idi. Bizə müraciət edəndə müalicə çox çətin keçdi. Fəsaddlar üzə çıxırdı və sər-vəsə. Amma Biz əlbəttə ki, bu bizim qələbəmizdir ki, o cür ə, xəstədə biz virusu tam təmizlədik, amma bu hələ ki müalicənin sonu deyil. Ona görə ki indi də biz həmin o qara ciyərin hüceyrələrini bərpa etmək istəyirik və yəni keçən həftə bizim bir bayrağımız da həmin o öfədə. Yəqin ki, o xəritəmizin üzərindəki o söylədiyiniz o balaca bayraqlar ə, yenilənib hər dəfə patientlər yenilənir. Çox alır mən bir mənzərə xatirimdədir. Güneləri xanımın otağının önündə Azərbaycanımızın xəritəsidir, yəni mövzunu izah edirəm. Biz hər dəfə verilişdə bunu söyləyirik. Orda hər bölgədən kim müraciət edibsə, o pasiyent sağaldıqdan sonra orda Həmin bölgədə o, o pasiyentin bir C hepatit lefestləri. Bəli, o pasiyentin rəmzi mənada bir e, göstərici xarakterli bir bayraq da ora yerləşdirilir və bir görüntüdə Azərbaycan xəritəsi ümumiyyətlə görünmürdü. Bu tamamilə bayraqlardan ibarət idi. Bu o deməkdir ki, bütün bölgələrdən bu qədər sayda pasiyentlər gəlib, artıq sağalmış pasiyentlərdən söhbət gedir. Onlar əlbəttə hər dəfə yenilənir. O, Təşəkkür o xərit, edirəm. Xərid, mən bir biraz o ben. xəritədən deyim, bir cümlə də əlavə edim. İlk e, dəfə o xəritənin ideyası xəstələri bir qədər inandırmaq və pozitiv istiqamətdə yönəltmək idi. Onlar görəndə ki, kimsə sağalıb, müalicəyə daha həvəslə, daha düzgün riayət eləyirlər, ona görə indi ged-gedə saylar artır və biz ona çox sevinirik. Çox maraqlı, çox kreativ, həvəsləndirici bir ideyadır. Təşəkkür edirəm sizə. Siz də çox sağ olun. Əvvəlcə dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün və çox dəyərli tövsiyələri bizlərlə tamaşaçılarımızla paylaşdığınız üçün minnətdaram. Sizə studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzinin Qaraciyər Xəstəlikləri Şöbəsinin müdiri, tibb üzrə fəlsəfə doktoru Günnarə xanım Ağayeva idi. Biz qaraciyər xəstəliklərindən danışdıq və müəyyən mənalarda əlbəttə həm vaksinasiya, həm qaraciyər xəstəliklərinin profilaktikası, həm də eyni zamanda ağırlaşmış qaraciyər xəstəlikləri qaraciyər sirozu, qaraciyər xərçəngi mövzusuna toxunduq. Əlbəttə də mulların hər biri üçün ayrı-ayrıcə saatlarla müzakirə predmendir və biz bunu danışa bilərik. Əfsus ki, məhdud zaman çərçivəsində maksimum biz bunlara toxuna bilərik. Məqsəd istiqamət verməkdir. Bu günlük bu qədər. Sabah görüşənədək, hələlik.